Salam değerli tamaşaçılarımız, hər vaxtınız xeyirli olsun, bayramınız mübarək olsun, gününüz xeyirli, ruzulu, bərəkətli keçsin. Bax bu bizim gözəl anamın, bax bu gözəl mətbəxi kimi hal-hazırda da yenə işlərlə məşğuldur, nəsə hazırlayır bizim üçün. Hə, mənim əzizlərim, hər vaxtınız xeyirli olsun, əziz tamaşaçılar, qazanınız dolu qaynar olsun. Hər zaman qazanınız qaynasın ocağınızın üstündə, eviniz ruzulu, bərəkətli olsun. Allah hər birinizə can sağlığı versin. Və bugün biz, əziz balam, bayramın bayramlardan, yeməklərindən sonra yəqin ki... Mən fikirləşdim ki, yüngül bir şey hazırlayaq. Diyet də deyil, amma yüngül yeməkdir də ki, bunu da insanların yüngül bilmədəsi... Yüngül hazırlanır yoxsa? Yüngül hazırlanır, özü də yüngüldür. Aha. Burada bizim var qoyun əti. Aha. Daha doğrusu... Yüngül qoyun əti. Lap azdır, burada o qədər də şey yoxdur da, dərindən işlərindir, çox eləməmişim. Mənə çaşdırmadın ha. Yaxşı. Nə? Demək yumurta var, aha, düyü var. Hı-hı. Güzel oğlum. Esas bilirsen ki mende kere yağ. O ürek o his. Allah'ın verdiği o güzellik de o. Allah herkese sevgi dolu ürek bahş eylesin. Amin. Bir de göy göğertidir. Bunu sen evvelceden tamaşaçılarımız giydir. Bəli, evvelceden hazırlanıp. Bizim burada vaxtımız çok az olduğu için. Yani bir sırada biz bunu ancak doğrayıp bu vəziyyete getirə bilərik. Buna bizim pişirib bu gözəl övladlarıma yedizdirməyə vaxt qalmır. Və qonaqlarımızı da. Və qonaqlarımız da ki, o heç də qonaqlarımız qonaq kimi öz yerində. Mütləq onlara biz sunmalıyıq bu yeməyimizi. Ona görə mən evdə hazırlayıram, səhər tezdən dururam, təzə-təzə hazırlayıram, hazır vəziyyətə gətirirəm. Burada mənə o qalır ki, burada da bilirsiniz nətərdir? Burada hər şey eləmək biraz alınmır da. Bilirsiniz mi? Qaz olmayan da, mən qaz olmayan da işləyəmirəm. Elektron peşinə mənə biraz çətin olur. Amma hər halda çalışıram ki, gözəl olsun. Amma çoxdandır bir söz deyim. Sobalı acaq biz yeməklər hazırlamırıq. Sobada bunu olayım. Biz istəsək sobada da eləyə bilərik. Aha. Bunu sobaya da qoyub eləmək olar. Amma bunun tərkibində elə şeylər var ki, bu sobada, mən bilirəm də o ağız dadı var. Bunu yüngülvari qızardacı yuxarısında ki, həm ləzzətli olur onda, xırt-xırt olur, insanlar onun ləzzətlə yiyir. O sobaya qoyduğumuz yuxalar ki, yuxa ilə büküb qoyuruq, onların içində o ərzaqlar tamam ayrıdır. O evet, dad məsələsi var da oğlum, onu gerek biləsən. Ona görə biz bunu indi yağda qızardacağıq, qonaqlarımızı təqdim edəcəyik. Sən yavaş-yavaş başda, mən də gözəl, dəyərli qonaqlarımızı dəvət edeyim. Elə bana. Bugün bizim gözəl xanım, ailəmizin üzvü olan əməkdar artist, Azərbaycan Respublikasının əməkdar artisti Rəhlə Bəndəliyeva. Xoş gəlibdir. Xoş gəlibsən əzizim. Xoş gəlmişəm. Xoş gəlibsən. Bayramımız mübarək olsun. Bayramımız mübarək. Mənim balam. Gözümün qabağında büyüyən balam. Bacım. Bayramınız mübarək olsun, xalqımızın bayramını təbrik edirəm. Allahdan xoş gün, xoş güzaran arzulayıram. Amin. Çox sağ ol, təşəkkür edirəm və sizdən istəyirik bir gözəl ifa gəlsin. Gəlsin. Thank you.
teşekkür ederim. Çok sağ ol. Gelişiniz sağ ol, doğrudan da pay oldu bizim için. Vallahi. Güzel. Mahnının sözleri Hüseyin Sözlü'nündü. Musikisini de özüm ile oradan buradan yüreğime yatan bir adı sözler. Hüseyin Sözlü, Nakşivanlı şairimiz Hüseyin Sözlü'nün sözlerdi. Yani yaz havalı bir sözleriydi. Ona göre özüm düz koş eləmişəm. İllər öncə gələndər, bizim gələndər aranjman eləmiş illər öncə. Buradan salamlarımızı çoxdan salamımızı yetirək gələndərə. Allah şansallığı versin. Amin. Buyurun, əyləşin Rələ xanım. Belə maşallah, maşallah olsun. Belə gözəl qalmağımızın ay, səbəbi nədir? Ay, sənin kimi oğullarım çox istəyirəm. Sizi görən ürəyim açılır. Xəbisliyim yoxdur. Ona görə də bəli. Hər bir oğlun, hər bir qızın uğuruna sevinirəm. Həqiqətən hər bir məsələn, bax Səmayən həmişə deyirəm Səmayə xanım evdar xanımdır, qonaq sevərdi. Yəni onları görmüşəm, yalan danışmıram da. Yəni məni eşidənlər də var, hamı onu təsdiq edə bilər. Bəli. Gördüyümü deyirəm. Yaxşıyı yaxşı deyirəm. Heç pisi də demirəm pisdən, onu da yaxşı deyirəm. O da ürəyini niyə qırım ki? Hə, onu da yaxşı deyirəm. Onu da Allah yaradı. Bəli, o hər hamısı Allahın yaratdığıdır. Hər kəs gözəli də, çirkini də Allah yaradıb. Həm ona yox, görə də əlbəttə ki, o aydın adam var ki, məsəl üçün çirkinə də olur, o, özünü çirkin sayanı. Cavir Novruzun sözləri var da, deyir, bəzən çirkinə də gözəllikləri deyil var, əlbəttə bəli ki. Bəli, məni kimi. İnsanın ümumiyyətcə, sən heç də, sən nurlanan. Yekəm olsam, köyt olsam, insanlar çox şükür olsun, sevirlər və mən də insanlar çox sevirəm. Səni tanıyanlar bilir ki, sənin əvvəlin necə olub, bəli, işləmirsən devlet kanalımızda, ASTV-də işləmirsən, hamı bilir. Mən özüm sən onu da orada görəndə gənclər şöbəsi. Bəli, orada mən səni görəndə onda bildim, hə, bizim yerimizdir, özdə belə fəxr elindən. Qəşək sarı paltar giymişdin, nazik-mazik bir qızıydım. Allah bugünkü günümüzə şükür bugünə olsun. Bugünə də şükür. Cəmil övladlarımız. Belə oğlum var, o qızın nə adı nəydi? Aynur. Aynur kimi Aynur. Qızımız var, çok nəvələrim sağ var. Nəvələr, hər günümüzə şükür olsun, Allahın yazdığına şükür olsun. Çox şükür, çox şükür. Yox, əsas məsələ odur ki, insanın üzündən nur əsi olur. Bəli, bəli, yani nur əsi ən vacib şeydir gözəl. Bəli. O gözəlliklə deyil, insan əsas var ki, baxırsan. Ki, oğlun hörmət eləyir, qızın hörmət eləyir. Əlbəttə, insan bu hər atıya, anıya nəsib olan bir şey deyil. Ona görə də şükür, bu günümüzdə Allah sizi qorusun, mənim balam. Sağ olun, çox sağ olun. Və bizim bir dənə də qonağımız var, gözəl xanımdır. Özdəki uzun müddətdir Azərbaycanda yaşamayıb, Türkiyədə yaşayıb. Mən istərdim ki, gəlsin bir yaxından tanış olaq, görək orada nətər olub bu işlərinə. Və bunun bayramlaşmaqları nətər olub. Bayram əhvalı, bayram əhvalı Urhan nətər. Səməni rəngində də geyinib. Buyurun, gəlin. Sevinç Ağa Şirinova, xoş gəlibdir. Salam mələkim, xoş gördük xoş sizi. Gördük, canım bayramınız mübarək olsun. Xoş gəldin bizi kızım. Bizi ekran karşısında izləyən hər kəsin bayramını təbrik edirəm. Nə gözəl bir gündə, biz sizinlə görüşdük. Gözəl bir, özdə bayaqdan qulaq asıram, bilirsiniz ki, diyetikdir, diyetik. Kızım, bax, qara çörək. Qara unlandı o. Hə, bu qara unlandı. Mənim oğlum var, Ramin. O özünü ağ unlan gətirib. Dedim, sən ağ unlan eləyirəm, amma ağla qaralar. Ağla qaralar seçilir. Hə, xoşuma gəlir. Buyurun, əyləşin, Sevinç xanım. Buyurun, əyləşirsə, mənim suallarım olacaq. İndi danışın, görün bu. Bayram abı havası, ümumiyyətcə, Türkiyədə nə tər keçir? Türkiyədə, belə deyim də, orada Novruz bayramı, yeni il şənlikləri, belə bayramlar çox qeyd olunmur. Demək olar ki, yeni il biraz yılbaşı deyilər. Mən də bildiyimə görə onlardan ancaq qurban bayramıdır. Ən belə, Ramazan bayramından qurban bayramı daha Ramazan çox olur. Bayramı. Orada qeyd olunur, amma Novruz bayramı qətiyyətlə. Ümumiyyətlə. Ümumiyyətlə. Mənə Azərbaycanlılar amma yığışırıq. Onlar yılbaşı deyirlər də, yeni ildə yaxşı. Bir-birimizin evinə gedərik. Məsələn, analarımız, anamı da buradan təbrik eləyirəm bayramını. Sizin kimi gözəl, ananız kimi gözəl yeməklər bişirir, şəkər, bura paxlava. Orada da Azərbaycanlı ailəvi dostlarımız var, tanıdıqlarımız var. Onlara qonaq gedərik, onlar bizə qonaq gələr, məsələn, baş bişirərik, səməni qoyarıq.
Mən üzr istəyirəm, dönüm. Türkiyədə Ildır qar zonasında keçirilir. Çünki onların bəli, bəzi bölgələr var. Bölgələrdə keçirilir. Hansı tərəf? İstanbulda yəqin. İstanbulda hə biraz Səmay xan düz deyir. Hə, yox, biz yadımızda tərəflərdə ocaqlar da qalanılır. Bəlkə orada da atlanırlar. Hal-hazırda Kanal S-də reklamlardır. Katar, katar, gülüm oy, durnalar göle geldi.
çerkirim. Erezi yok güzellikte çerkirim. Şişte perçinarlı, kuluf kapanlı. Yasamal her zaman başı dumanlı. Her vaxt nəğmelidir tarlı kamanlı. Erezi yok güzellikte çerkirim. Erezi yok güzellikte çerkirim. Ay teşekkür ederim. Ha, ben teşekkür ederim. Bayram abi havalı. Özde bahar, bahar yani. Bahırları var idi orada bir üç tane. Çok güzel. Gence var, Ordu var, Ordubad var. Nakhçıvan da var idi. Nakhçıvan da var idi. Özde mənzərə də arada bak, arada baxırdım bu mənzərə, deyirdim ay ne gözler, süper mahallara uyğun gedir. Çok sağ ol, teşekkür ederim. Ben neçə vaxt bu bura hazırlaşıram da ki bahar gəlir, gözəl mahallar oxumaq lazımdır. Gözəl abi havalı mahallar. Özdə qan qaynayan vaxtı geyimimizdə ümumiyyətlə bayram mənalı düzdürmü? Çox gözəl, əla təşəkkür edirəm. Bir oxuduqca da bir baxıram görürəm oradan gözəl. Hələ keçək yeməyə sarı. Yeməyə qoxu var. Yeməyə sarı. Bu dəqiqə. Ümumiyyətlə mətbəxlə aran necədir? Ondan bir dənə. Mətbəxlə aram, ancaq yeməklə aram var. Oydum. O hiss olunur. İştahlısan. Başqa iştahlıyam, çox dəhşət iştahlıyam. Yanıma gel, yanıma gel, yanıma gel. Gel, gel. Gel ama sen de gösterdin ne pişirirsen, nedir bunu tercih edin. Bunu siz neye batırıp yerdim, o ezme turşu olur, zuhal turşu. Ha, bak, bak, ona da gider, acıka da. Acıka da uşaqlar gider. Yok, yok, yok. Gör aşağıdaki ne var. Yok, ama kurtarıp sen acıkan kurtarıp bugünleri. İnşallah getirerek. Ben de yemek yemeyeyim, ben de yemeyi çok seviyorum. Bu acıka değil, bu deyorsan yok, tamam. O tamat olar. Getir buna diyeceğim sana. Gətirər. Amma deyim sizə, Samay xanımın özünün hazırladığı acıka var. Samay xanım əli qızı. Bəli. Ketçup hazırlayır. Ketçupu özüm eləyirəm. Sonra? Leçomdur, acıqamdır, turşularımdır. Mayonezdir. Mayonezdir, hamısını. Özü də hazırlayır hamısını. Mayonezi də tətdir. Hamısını. Aa, nə gözəl. Çünki, qızım. Özü də fikir verirəm. Özü əllə çevirir. Görürsən, mən çevirə bilərəm onu. Yox, bana sən Allah, barmağın zadı yandırarsan. Ha, nə hazırlaya bilirsən? O günləri bir dənə çorba pişirirdim, deyə əlimi yandırmışam. Deyə, alırsan. Tanış görür. Mənim əlimdən heç nə gəlmir. Ancaq çayla kahve dəmləyə bilirəm. Şuh. Valla başqa işlə. Qəhvə. Qəhvə yani. Aha, qəhvə yani. Kahveni de makinaya atırsan, böyle knopkan bassan özü hazırlanır. Hiç, yani əziyyət çəkmir. Türk kahvesi de hazırlayan varsız. Belədir de tutursan, knopkaya basırsan özü hazırlayır. Hansı bölgedensiz yani? Bizim əslimiz Qubalıdır. Aa, Qubalıdır güzel, ama... Ona göre böyle güzeldi de. Ha, çok sağ olun, teşekkür ederim. Valla güzel olur. Qubalıyam ama yani Quba yemeklerini böyle pişirə bilmirəm. İşte anam pişirir mənim de böyle evde güzel. Qubanın paxlavası da şəkər burası var. Bu boyda olur. Bir de mənim menajerim var. Əl boyda olur şəkər burası. Gəncəli menajerim var. Künel. Künel bir dənə yemeklər pişirir. Yedirdir, şişirdir məni bak orada bak. Durdu, bacarı. Bir dənə yeməklər pişirir, nə bilim, maşallah. Haşlama, kabablar. Gönül Səfər onu dəvət edir. Dəvət edir, gəlsin. Yaman təriflədin, maraqlı oldu mənim için. Səhər girir kuxnaya, bir də axşam gücdən çıxar, valla çıx da, day çıx da. Kuxnaya həvəs lazımdır. Hə, həvəs. Mütləq lazımdır, həvəs. Ümumiyyətlə onun hər şeyə həvəsi var, prosto mutfağı daha çox sevir. Rəhlə xanımın bilirəm ki, həvəsi var kuxnaya. Həday kuxnada biz əllərimizdən bilinir Səmay xanımla, məməlindən bilinir ki, biz zəhmətli xanımın. Mənim məsələn, at sürməyə həvəsim var, atışlara həvəsim var, sonra ox atmaya həvəsim var. Evdə yeməyi kim pişirir? Maşın sürməyə həvəsim var. Evdə yeməyi kim pişirir? Ana su, ana su pişirir. Rəhlə xanım, ümumiyyətlə bu bayram yeməklərinin hamısını yəqin ki, özünüz hazırladınız. Özümüz edirik. Hər, yəni, bir de görürsünüz, indi... Səmay xan bilir də, bizim əvvəllər Sovet dönəmində konsertlərimiz olardı, gündə 3 dənə. Bəli. Yəni, mən o, biz də özdə ilaxır çərşənbəyə biz hazırlaşırıq. Ən çox bizim ən belə sevdiyimiz ilaxır çərşənbədir. Ona qədər mən də qoğalımı delirdim, paxlavamı delirdim.
Şəkər buran düzdür, bəziyə bilmirəm. Ancaq ki, badam bura kimi eridir. Şəkər burada çox adam, ama da elə şəkər burada deyil. Mən bəzəyinə işim yoxdur. Ama qoğal pişirir, belə yekə. Ona görə badam bura belədir ki, lavaşları yağırsan, yağırlıysan, onu qəsək kəsirsən. Ama o mənim üçün asandır. Yanı mükürsən, üstünə də ax pudra səptin, düzəldir. Yəni, hər şey elirdim ki, uşağın gözü başqa yerdə olmasın, öz ocağımızda olsun. Yox, ev yeməyi tamam başqa, evdə də hazırlanmaq tamam fərqlidir. Əvvəllə papaq atmaq var idi, indi qalıb bizdə o adət. İndi qalıb, ha, qalıb. Kətlərdə qalıb, qızım. Rayon bölgələrində. Şəhərlərdə, o vaxt, uşaq vaxtı biz gedərdik. Kulokla, kulokla, bu qədər doldururdular ki. Papaq atdı bizdə olmuyor, bizim çiğnimizdə torba olur. Bizdə də torba idi, yox, papaq var idi bizdə. Demək ki, Vahir xanım, mənim Allah ölünə rəhmət eləsin, atamın xalası vardı. Bu billurun səhrayı rəngində. Mənə pencək deymişdi, ondan da mənə torba deymişdi. O torbanın üstə qardaşım Bəşirindən qırğın saldı. O deyir, torba mənimdir, mən dedim, torba mənimdir. Belə kösənlə keçərdə olur, atırsan. Çalırdıq çiğnimizə, gev qapını döyürdük. Bayramımız mübarək. Evviyası bilirdi da biz kimi. Saç üzə bilirsən, heç olmuyor. Özdə ən sevimimizdə yumurta, boyaqlı yumurtalar idi. Özümü yandırmadım. Kimə boyaqlı yumurta verdilər, boya məlli başlıyor, yumurta gətmişəm. Yumurta yox idi, hamının toyuğu. Ancaq o boyaqlını hamı sevirdi. Hal-hazırda reklamlarımız var. Və mən qeyd eləmək istəyirəm ki, bizim sponsorumuz MedAura Klinikasının doktoru İlqar Alışovdur. Və altdan nömrələr yazılıb, mədə bağırsaqla bağlı nə probleminiz varsa, buyurun zəng eləyin İlqar doktora, nə müraciətiniz olsa, hər halda zəng eləyin və məlumatlar alın. Və hal-hazırda da Kanal S-də reklamlardır. Reklamlardan sonra bizi qaçırmayın, çünki maraqlı söhbətimiz var. Gül boyu
bayramda o nəsə bir maraqlı məqam olubmu sizdə həyatda, yadda qalan? Bayramda mənim ilaxır çərşənbədə getdim bir dəfə sinif yoldaşım vardı Asiya. Asiya ilə getdik, onun sinifi qutardı. O vaxt məktəb 10 illi idi. Getdik qapını döydük, bir qapını döydük. Gördüm ki, deyir ki, bala, get yat. İnan Allaha gəldi. A, qızım, niyə narahat olma? Bura öz evimiz, mətbəximiz, safet qamidi. Nə o qız bir dənə peşə məktəbinə girdi, nə mən. Hara getdik, qapılar üzümüzə bağlı oldu. Sənətimizi bir yerə götürmədilər. İndi elə ağlayıram, elə ağlayıram. Deyim, mən neyəcəm, mən özümə Asif Zeynaliyəsim. Asif Zeynaliyə mənə götürmədilər ki, yaşın 17-dir. İndi maşallah uşaqlara bax. Balaca 10 yaşından, 8 yaşından uşaqlar oxuyurlar. Adam mən o vaxt onu götürmədilər ki, səsin dəyişə bilər, 17 yaşım var. Nəsə, gəldim belə oturdum, dedim, peşman kimi oldum da, dedim, nahaq getdim bu qapıya. Yenə də şeyləmədim, o biri ili gələndə dedim, yox, yenə gedəcəm, getdim bibim gelin qapısına. Bibimin qaynanası vardı, Suran nənə, Allah rəhmət eləsin. Gördüm, deyir ki, cincilim olacaqdı, belə bizdə tas qoyurdular, üzük salırdılar. Orada şey yaparırlar da, kimin üzüyü çıxdı, kimin bəxtinə. Bəxtinə çıxdı. İndi onu kiməsə deyirlər, mən onu eşitdim. Cincilim olacaqdı, saralıb solacaqdı. Darıxma, dəli könlüm, dediyin olacaqdı. Ay, nə gözəl. İnanırsınız. Həmən ildə qəbul oldum. Mən Asif Zeynallıya elə qəbul oldum, belə su kimi, belə, heç dərslət toxumurdum. Elə asan suallarla, elə bir şeyinə Asif Zeynallıya qəbul oldum olam şöbəsində. Ona görə mən ona inanıram. Bəli, mən də inanıram. Fala inanma, amma faldan da qalma. Fal deyil. İlahi çərşənbə niyyət axşamıdır. Niyyət axşamıdır. Bəzən vaxtda elə bir şey getmək istəyirəm, qorxuram. Deyirəm, bəlkə bir şey işidərəm. Adama pis təsir eləyər də. Yenə bax, yenə dedim ki, onda getdim, yatdım, yenə getməliyəm, görürüm. Deyil, nə inəyəcəm? Sən də necə, sevincim? Harasa bir hadisə baş verib, papaq atmışsan və yaxud da üzüklə ərə getməyə bir məsələsi. Ərə getmə məsələsi var idi biz məsələdə. Uşaqlıqda baxırdıq, o üzü belə eləyir, dınq, dınq, onu sayırsan, ha, o düzdür. Düzdür, düz çıxmışdı. Düz çıxmışdı, ha. O düzdür, bax, birində də getmiş. Neçə dəfə dingıl deyir, o zaman da ərə gedirsən. Neçə rəqəm gedirsən? Eləsində var ki, 40-a qədər gedir, gedir, ya, ürəyim ağrıyırdı orada, deyirəm, deyən da. Səndə neçə dənəsə çıxdı? Məndə elə hər il başqa-başqa çıxırdı, ona görə... Ona görə bir neçə dəfə ərə getdim. Birini eşitdim, mən ailə quran vaxtları eşitmişəm onu, qızıl üzüklə axladı, verdim anamsa, anama qurban olun, mənə tez adaxladı. Bunda da mənim həmin il toyum olub. Doğrudur, aynə gözə, görsün. Yox, var, o inançlar doğrudan da var, çox insanlar. Onu eşitmişəm, düzdür. Amma mən getməmişəm, heç bir vaxt yadıma gəlmir ki, qapı pusam. Hə, qapı pusmağa. Qapı pusmağa heç var. Şeydə yoxlanmayıbsan, anam. Yox, yox, yox. Bir dəfə mən uşaq vaxtı deyəsən getmişdim, hə. Bəs pas qoyub onları eləməmsin. Onşu nətər qışqırtsın, nətər qaçmışıqsın, dedim, heç getməsəm ondan yaxşıdır. Ona görə bayram günləri evdə gözəl şeylər danışmaq lazım. Bəli, bəli. Gəlib qulaq asanlara, abı, hava olsun, yoxsa gəlib onun üstünə qışqırır, bunun üstünə. İndi məsələn, İndi uşaq elə vaxtda getmişəm ki, uşağın yatan vaxtıdır. Hə, pış-pış. Onu eşitmişəm, dey, bala, get yat. Orada məsələn, ya uşağı söymüyüb, ya bir şey eləməyib, de, bala, get yat. O vaxtlar elə. Getdik, biz də geçincəsində içimizdə yatdıq. Yenə mən bir yerə çıxa bildim, o yazılıb, bir şey yatdı. Yox, əlbəttə ki, o... İnançdır da, inançdır. Çox gözəl şeydir. Həm də deyilir, qabaqcadan deyilir də, onun nəyə pislik. O, görsünüz, bir dəfə belə yaxşı çıxdı. Bir dəfə yaxşı çıxdı, belə yaxşı olmadı, şey, ola bilər. Xeyri var da, deməli, zamana buraxmaq lazımdır. Bir də bilsiniz, bayramın ən gözəlliyi, özəlliyi nədir? Görün, insanlar özdə hansı aydır? Mart aydır. İnsanların o qışın ağırlığından çıxan bir zamandır, bədənin zəif olan bir zamanıdır, immunitetin düşən bir zamanıdır. Görün, nə qədər gözəl yemək qidalar süfrəyə düzülür. Ən neçə cür qidalar var, çünki bax, bu, artıq bu fevral ayına məsəl, sonra... Məsəl qozdur, fındıqdır, ləpədir. Onlar hamısı o immuniteti gücləndirən qidalardır. Ona görə də mütləq qidalanmağı, bu ərəfədə normal qidalanmaq lazımdır. Çörək yox, belə çərək şeydir. Məsələn, mən bazara girəndə ətdən çox meyvə, özü bilir. Mənimki meyvə, təvəz, bir də badamı, uşaqlar bilən fıstığı çox sevirlər bizdə.
Meşokla alsam gelersen 3 günə, 4 günə onu otururlar, o çörekten uzaklaşırlar. Özdə indi elə bir zamanda insan tez-tez acır. Bunu hamımız bilirik. Qanun oynayan vaxtı geldi. Mən də özüm saxlayıram. Tez-tez acırsan... Bu hiç kim yemedi ki məndən başqa? Ay bala yiyib, yoxdursa yemə qoyar. Mən yedim hiç, yemedim. Çəkilişin... Elə bir dənə mən qalmışdım, mən yiyən yerdə çəkilirəm. Yox, mən də yedim, narahat olma. Yediniz siz də? Süper, bu istisi yemədinizsə, bu soyuq. Bir də deyirdim, Arif, onu deyirdim, balamsan. İndiki hansı qapıya gedəsən, uzasan, hamın dəmir qapıdır. Dəmir qapı, dərbən. Ha, qulaq asasan orada, nə işləyir, işləyir. O qapılarımız heç bizim kilit olub, hamısı açıq qapı olub. Açıb qapına, papağa açıb qapı. Bloka da heç girməkdir, hamısı kodlandı hal-hazırda. Bəli, mən sizə təşəkkür edirəm. Çox təəssüf ki, bəli, çox şey danışa bilərik. Mən də gəlmişdim söhbətə. Onu da hazırlaşır söhbətə. Heç nə olmaz, bir çəkilişi yola verək. Sonra sən rahat söhbət verirsən qonaqlarımızla. Mənim oğlum o, Ramin imkan versə bir söhbət eləyəcəkdir, o başqa çəkdir. Bəli, dəyər tamaşaçılarımız, bugünlük bu qədər və Sevinç xanımdan bir gözəl ifa. Sen onu soruşma benden,
senin olsun, senin olsun. Pervane bilirdi herden, şemdeki her yirgemden. Sen onu soruşma benden, senin olsun, senin olsun. Pervane bilirdi herden, şemdeki her yirgemden. Sen onu soruşma benden, senin olsun, senin olsun. Pervane bilirdi herden, şemdeki her yirgemden. Sen onu soruşma benden, senin olsun, senin olsun. Sen onu soruşma benden.